Bir məsələ var, istəyirəm bugün onun barəsində danışaq. O da budur ki, biz niyə günahdan qaça bilmirik? Bu qədər danışıb və eşidirik. Bu qədər danışırıq və eşidirik, amma məsafə saxlaya bilmirik. Cavab budur ki, biz niyə qaçmalı olduğumuzu başa düşmürük. Ki biz günahdan niyə qaçmalıyıq, hələ də bunu başa düşmürük. Hansı səbəbdən biz günahdan qaçmalıyıq, onu başa düşmürük. Biz hələ başa düşməmişik ki, günah pis işlərdir, pis işlərə günah deyilir. Allah pis işləri bizə qadağan eləyib. Bizim təsəvvürümüz bir qədər fərqlidir. Bizim üçün bir pis işlər var, bir də günahlar var. Günahı biz dini termin hesab edirik. Pis işi adi həyatı bir söz istilah kimi qəbul edirik. Bəzi işləri biz pis iş kimi qəbul edirik. Bəzi işləri günah kimi. Amma hələ başa düşməmişik ki, günah elə ona deyərlər ki, o pis işdir, çirkin işdir. Bunu bəlkə də zahirən başa düşmüşük. Amma bütün vücudumuzun dərinliyinə bunu anlamamışıq. Allahın nəyə görə filan işi deyib haramdır, filan işə günah adı qoyub, elə sadə cavabıdır ki, pis işdir deyə deyib eləmə. Pis işdir ona görə. Günahın pisliyini biz başa düşə bilmirik. Biz başa düşə bilmirik ki, günahın çox qorxulu və iyrənc surəti var. Günah çox iyrəncdir, çox qorxulu bir surətdir. Biz yırtıcı heyvan görəndə, qorxunc bir heyvan görəndə, təbii olaraq ondan qaçırıq. Çünki bunun qorxunc olduğunu görürük. Vərə də budur ki, insan günahdan qaçsın. Bəs niyə biz günahdan elə qaça bilmirik? Çünki biz günahın nə dərəcədə yırtıcı bir heyvan olduğunu, ondan da beter bir varlıq olduğunu anlayıb başa düşə bilmirik. Biz bəzi günahların pisliyini başa düşürük. Məsələn, xüsusən axır vaxtlarda verilişlər var bu cinayətlərlə bağlı. Heç elə sözlər orada danışırlar. Yəni elə cinayətlər olur ki, adam dilinə gətirib deyə bilmir. Flankəs görürsən, nə bilim, öz yaxınları ilə belə elədi, flankəsi atasını vurdu, öldürdü filan. Bu şeylərin adı gələndə biz iyrənirük və biz bunu pis bir şey kimi qəbul edirik. Buna bir çirkin bir şey kimi baxırıq. Bəzi haramlar var ki, çox böyükdür deyə biz onun pisliyini başa düşə bilmirik. Amma bəzi günahlar var ki, onun pisliyini biz anlaya bilmirik, başa düşə bilmirik. Hey sual veririk ki, niyə günahdır o filan şey? Özdə o sualımızda çox vaxt etiraz gizlənir bizim. O sualımızda çox zaman sualımızın batinində etiraz var. Biz ki, deyirik günahdan qaçaq, qaçmaq istəyəndə içimizdə bir müqavimət yaranır. Bizi günaha tərəf çəkən bir cazibə var. Biz başa düşsək ki, günah niyə pisdir, onda qaçmaq asan olar. Niyə günah qoyub Allah filan şeyin adını, onu başa düşsək, asan da olar. İnsan nə yaxşı olar bir həddə çatsın ki, ancaq qorxudan günahdan çəkinməsin. Biz bilirsiniz necə, biz adətən günaha qəlbən meyilli, deyiblər olmaz, cəza verərik, o şallağın qorxusundan günah eləmirik. Amma bu çox da böyük insanlara xas xüsusiyyətdir. İnsan yaxşı deyir ömür boyu, elə şallağ qorxusundan ibadət eləyər. Yaxşı deyir, nəhayət ki, insan başa düşə bəzi şeyləri, bəzi şeyləri başa düşdüyünə görə günahdan uzaq olar. Ələl-əsəlamdan bu məzmunda hədislər var ki, əgər qiyamət olmasaydı, ahirət olmasaydı, mən yenə Allahın məni yaratdığının şükrü olaraq günah eləməzdim. Düzdür, bu biz üçün çox böyük sözdür. İndi burada deyək ki, qiyamət yoxdur, cənnət yoxdur, nəuzubillah, cəhənnəm yoxdur. Bu, burada elan olunsun bugün Allahın adından, nəuzubillah məsələn. Görək, axşama qədər kim orucunu saxlayacaq? Saxlayacaq? Çox az adam saxlayacaq, bəlkə də heç kəs saxlamayacaq. Əleyhissalam buyurur ki, əgər bu söhbətlər olmasa da, elə günahın zatı çirkinliyi bəsdir ki, mən günah eləməyim. Günahın zatı pisliyi bəs eləyər ki, mən günah eləməyim. Çünki günah elə bir şeydir ki, onu ancaq qorxudan eləməyəsən. Bir iyrənc şeydən çəkinmək üçün adamı qorxutmaq lazımdır. Bir iyrənc şeydir, deyilən bunu yemə ha məsələn, yoxsa sənə cəza verər. Əleyhissalam deyir, heç cəza mövzusu olmasa da, bunun batinini ki mən görürəm, mahiyyətini başa düşürəm, mən bunu eləməzdim, bundan çəkinərdim. Kəş cəmiyyət bir yerə gəlib çata,
cəmiyyət bir dərəcəyə gəlib çata ki, heç Allah peyğəmbər deməmiş günahların pisliyini başa düşə. Təxminən bu məzmunda hədislər var ki, axir əz-zamanda insanlar ağıl üzündən dinə bağlanarlar. Yəni, heç hədisi eşitməmiş bilərlər ki, filan iş pisdir. Məsələn, xalq başa düşə ki, hicabsızlıq pis işdir. Hicab giyməmək. Biz bəzi şeylərə pis deyirik, deyir, amma hicabsızlıq da, hicab giyməmək də günahdır. Amma cemaat başa bir şey yok, bu pisdir diye Allah deyib hicab vacib. Yoxsa ne işi vardı cemaatı əziyyətə salsın? Allah insanları əziyyətə salmaq istəmir. Pisliyinə göre haram edib. İnsana yaraşmır diye. İnsana yaraşsa deyər halal xoşun olsun. Bizim din haqda təsəvvürümüz budur ki, Allah bizə deyir filan şeyleri eləmə, məhrum eləyir bizi ləzzətlərdən. Sonra da deyir, sənə mükafat verəcəm. Elə bil, biri bizi qonaq çağırıb evinə, deyir, sənə biraz işgəncə verim, döz, axırda sənə yemək verəcəm axşam. Bizim Allah haqda təsəvvürümüz budur. Allah'ın məqsədi bizi dünyada işgəncə verib, ahirətdə mükafat verməkdir. Allah'ın məqsədi bizi böyük bir zirvəyə çağırmaqdır ki, o zirvəyə çatmaq üçün bu pis işlərdən gərək uzaq olaq. Bütün günahların siyahısını bir vərəqdə yazsaq, baxıb görərik ki, hamısı nəyə görə haramdır, ona görə ki, onlar pis işlərdir, çirkin işlərdir. Biz günahın pisliyini başa düşsək, tövbəmiz də keyfiyyətli olar. Biz indi bilirsiniz necə tövbə edirik, deyirik ki, ilahi bağışda filan səhv eləmişəm, günah eləmişəm, amma ki, ürəyimizdir ki, bir o qədər də pis iş görməmişəm. Sadəcə sən istəmirsən, sən narahat olmursan deyə mən səndən üzr istəyirəm. Bir o qədər də pis iş deyir bu, amma ki, sən də demirsən eləmə, sənin narahat olmağın üçün səndən üzr istəyirəm. Tövbə budur ki, insan işinin gördüyü işin pisliyini başa düşər. Niyə görə? Mən sözümü çox uzatmaq istəmirəm. Niyə görə biz bəzi günahların pisliyini başa düşürük? Bəzi günahların pisliyini başa düşmürük. Səbəb nədir? O bizim ruhi vəziyyətimizlə bağlıdır. Bizim ruhi vəziyyətimizlə bağlıdır ki, biz hərdən etiraz edirik ki, filan şey niyə haramdır? Bir alim var, deyir, mənim əxlaq ustadım. Hətta etirazsız da soruşanda deyirdi, soruşma. Niyə soruşursan? Deyirdi, məsələn, əxlaq fəlsəfəsi dərsi var da, biz gəlir deyirik ki, filan şey niyə görə günahdır? Etiraz eləmir, bir vədəsə, bu niyə günahdır? Biz bu tonda yox, deyirdi ki, məsələn, filan şey nəyə görə günahdır? O əxlaq ustadı mənə deyirdi ki, bizə deyirdi ki, hətta səbəbimi bilmək üçün də məndən soruşmayın. Gedin batın özü saflaşdırın, da suala ehtiyac qalmasın. Gedin özünüzü təmizləyin, biləcəksiniz niyə filan şey səhvdir, günahdır. Özünüzü təmizləyin, gedin batınınızı təmizləyin, heç kimdənsə soruşmayın ki, filan şey nəyə görə günahdır. Quranda ayələr var ki, cəhənnəmdə günahkarlara qislin adında su içirdərlər. Qislin çox iyrənc, çirkin, qoxulu bir sudur. Üfunətli bir sudur. Mərhum Molla Əbdürrəzzaq Kaşani bizim alimlərimizdən biridir. Deyir, mən çox görmüşəm ki, bəzi insanlar o üfunətli yeməyi yiyirlər, o üfunətli suyu içirlər, dünyada görmüşəm. Biz elə bilirik ki, Allah cəhənnəmdə bir su yaradıb, adını qoyub filan şey və bizə zorla onu içirdir. Xeyr, cəhənnəm dünyanın batınidir. Bizim burada elədiyimiz haramlar o surətdədir. Sadəcə orada həqiqi surətdə görsənir, burada görsənmir. Heç bir cəhənnəmin əzabını ayrıca yaratmayıblar. Cəhənnəm əzabı burada elədiyimiz işlərin həqiqətidir ki, orada bizə əzab verir. Mahiyyətidir. Bu alim də deyir ki, mənim gözümdən pərdə çəkilib, mən görmüşəm ki, bunun yediyi nədir? Bu elə bilir, bozbaş yiyir. Amma bu haramdan qazanıbsa, onun batın gözü açılsa, bilər nə yiyir o. Öylə cəhənnəmdə yediyi bundan başqa bir şey deyir, onu ayrıca müstəqil yaratmayıblar. Bir alim deyir, biri gəldi mənə xums verməyə, mərifət əhlindən olan adamlar hərdən özləri də danışıb bunu. Deyir, xums verməyə gəldi, açdı ki, pulları versin, mən baxdım, gördüm ki, qorxunc varlıqlar var bunun kisəsinin içində. Mən qorxdum deyir, dedim, yığışdır, çıx get, sonra başa düşdüm ki, bunun pulu haramlandır deyə onun həqiqətini Allah mənə göstərib. Onun nə olduğunu Allah mənə göstərib. Molla Sədranı ki, kim deyəcək avam adamdır? Kiminsə cürəti var desin Molla Sədra, Sədrül Mütəllihin ki fəlsəfənin ən əsas alimlərindən biridir İslam fəlsəfəsinin. Molla Sədra deyir ki,
özündən deyir, amma da demir mən. Deyir, bəzi mərifət əhli var ki, insanların ağzından od çıxmasını müşahidə edirlər. Yəni ki, qeybət eləyəndə, böhtən atanda, günah eləyəndə gözləri açıqdır. Görür ki, bunun ağzından od çıxır çölə. Onun həqiqətini, mahiyyətini görürlər. Biz onda günahdan çəkinərik ki, günahın həqiqətini görək. Peyğəmbərdən sadə dua var. Allahumma ərinil əşyaə kəmahiyyə. Hər şey olduğu kimi mənə göstər. Bu qəribə bir şey deyil əslində. Filan kəs filan şeyi gördü. Əslində biz qəribə adamıq ki, biz görmürük. İnsanın bəzən gözü çəp olar, məsələn, bir şeyi iki görər. Bizim qəlb gözümüz elə görür. Biz pisi yaxşı görürük, yaxşını pis. Amma insanın batını saflaşanda, təmizlənəndə onun həqiqətini görür və ondan qaçır, fərar eləyir. Hər bir günahın batını iyrəncdir. Bir nəfər İmam Səccaddan soruşur, deyir ki, ağa mələklər günahları və savabları yazır, başa düşdü. Mən savab iş görürəm, yazırlar. Günah iş görürəm, yazırlar. Çünki görürlər mən nə edirəm. Bəs necə olur niyyətləri də yazırlar? Məsələn, bu namazı mən cəmaat üçün qılıramsa, yazır ki, bu günah oldu. Məsələn, günah namazı oldu. Axı, bunu görmür. İmam Səccad belə misal çəkir. Deyirsən, bir gül çiçəkli bağın yanından keçəndə, bir də özür istəyirəm, zibilliyin yanından keçəndə eyni qoxu gəlir. Yox, fərqli iyi gəlir. İyidən bilirsən ki, bağın yanından keçirsən ya zibilliyin yanından. Mələklər də insanın batınını görməsələr də pis niyyətin pis qoxusu var, onu hiss edirlər. Xoş niyyətin xoş qoxusu var, onu hiss edirlər. İnsan var batını bağdır, insan var üzr istəyirən batını zibillidir. Onu görürlər, onu hiss edirlər. Bu insanın həqiqətidir. Xoş edirlər, namaz bulaq kimidir, gündə 5 dəfə gərək yunasan ki, təmizlənəsən. Məlum olur ki, günah da bədənin çirki kimidir ki, ruh çirklənir günah elədiyicə ki, namazla gərək təmizlənsin. Bir insan var, görürsən, o qədər təmizlənib ki, məkruh onun ruhuna pis təsir eləyir. Şahabadi deyir ki, bir dəfə qeybət eşitmişəm, 40 gündür istiğfar eləyirəm, onun təsiri qəlbimdən çıxmır. Ruhumdan çıxmır. 40 gündür tövbə edirəm, təsiri çıxmır. Mən bilmirəm ruhun nəyə oxşadım ki, misal münasib olsun. Nəyə heç bir münasib misal tapa bilmirəm. İnsan ruhu ən incə bir şey təsəvvür eləyin, nəyə bilmirəm. Bəlkə sizin beyninizdə uyğun misal olar. Ən incə bir şey ki, həssas bir toxunma ilə cızılır. Bax, ruh belə bir şeydir. Onu bizə veriblər ki, o çox həssas, incə bir şeydir, o çox tez xarab olur. O günahlar da ki, ona elə bir ki, deyirlər, ruha yönəlmiş ox kimidir ki, onu yaralayır və viran qoyur. Xaraba qoyur insanın ruhunu. Peyğəmbər o qədər əzəmətli əxlaqı var idi. Bir ərəb gəldi, bir dəfə Peyğəmbər oturmuşdu cəmaatın yanında, səhabələrin əhatəsində. Gəldi. Girdi meçidə, adı ilə dedi, da mən cürət eləyib deyəmirəm. Dedi, filan kəs kimdir burada? Peyğəmbərin adı ilə dedi. Peyğəmbər dedi, mənəm. Dedi, işitmişəm, sən yaxşı maraqlı nağıllar danışırsan, biraz danış o nağıllarda, mən də yoldan gəlmişəm. Biraz yuxum gəlir, uzanım, danış, mən də yuxulayım, mürcülüyüm yavaş-yavaş. Deyir, yandaşlar da əli ilə itələdi, uzandı, ayağını uzatdı, dedi, hə, danış. Yanındakı səhabələr dedi ki, bu sizə çox hörmətsiz deyilədi, ya Rasuləllah. Mən icazə verim, bunu cəzalandıra çıxardaq, məsciddən ataq bayra. Bu gəlib ayağın uzadıb sənin qabanda, deyib, biraz danış mənə o nağıllardan, mən yuxulayım. Peyğəmbər diş yüz yoxdur. Dedi, sən uzan, mən danışım. Keçmiş peyğəmbərlərin qissəsindən danışdı. Bu yavaş-yavaş peyğəmbər danışa-danışa yuxuya getdi. Peyğəmbər gördü bu yuxuya gedib, deyirlər, əbasını çıxartdı, biraz üstünə yerlədi ki, buna sərin olsun. Birazdan sonra yuxudan oyandı, yuxudan oyanandan sonra dedi, mən səndə bir əxlaq gördüm ki, bu adi adamlarda olmaz, bu Peyğəmbər əxlaqıdır. Peyğəmbər ona deyə bilərdi, ay tərbiyəsiz, ay ədəbsiz, çıx buradan bayraq, bu nə hərəkətdir sən edirsən, ona deyə bilərdi. Amma bir dənə adamı itirərdi, Allahdan uzaqlaşdırardı, bu cür xoş əxlaqı var. Allah Quranda heç bir peyğəmbərin əxlaqını tərifləməyib. Amma bizim peyğəmbərə buyurub ki, İnnəkəllə alə xuluqin azim.
Mən bunu niyə danışdım? Ona görə danışdım ki, bu qədər dözümlü, bu qədər səbirli peyğəmbər, bu qədər əxlaqsız insanların qabağında dözümlü olan peyğəmbər bir dənə günah xəbəri eşidəndə yazırlar ki, üzü qıpqırmızı olardı qəzəbdən, narahat olardı. Sahabələrə deyərdi, eşitmişəm filan yerdə günah eləmişsiniz. Adını çəkməzdi, amma qəzəblə danışardı onu. Bu qədər əzəmətli, səbirli adam günaha taqəti yox idi dözsün. Çünki günahın nə olduğunu başa düşürdü. Mən oxuyurdum o gün, alimlərdən biri bunu deyim, sözümü tamamlayayım. Hacı Mirzə Hüseyn Yəzdidir. Hacı Mirzə Hüseyn Yəzdi, o alimin adı. Yəzd şəhərindəndir. Özü İsfahanda yaşayırmış, ya Şirazda, səhv eləmirəmsə, bilmirəm, ya İsfahanda, ya Şirazda. Qacar zamanı olub deyir. Həmin şəhərə də təzə vali təyin olub, indiki dillə desək icra hakimi. Vali gəlib şəhərə öz təyin olması ilə bağlı bayram mərasimi keçirdi. Öz yanında bayram keçirdi, deyir o bütün vəzifəliləri çağırıb, biraz da bazarda tacirlərdən çağırıb ki, içində də dindarlar da olub, möminlər də olub. Çağırıb məclisi təşkil edib, biraz da yahudi xanəndələrdən, rəqqasələrdən çağırıb, bunların qabağında oynayıblar. Buna bu xəbər çatır, deyir, gəlir, minbərə çıxır, deyir, mən eşitmişəm ki, vali bir məclis təşkil edib ki, ey şişrət məclisi və burada oturan dindarlardan bəzisi də gedib orada iştirak ediblər, fəsad məclisində oturublar. Mən deyir, bu xəbəri eşidəndən gecəni səhərə qədər yata bilmirəm. Halsız deyir, o qədər ağlayır, narahat olur, halsız minbərdən düşür yerə, gəlir evə, ürəyi xəstələnir, yazırlar qəmdən, qüssədən ölür, dünyasını dəyişir. Günaha bu qədər dözümsüzdürlər. Çünki bilirlər günah nədir, günah şünas adamdırlar, günahın həqiqətini tanıyırlar. İndi gəlib düşərdilər indiki zamanıya, o vaxt günahın xəbəri hardansa çatırdı, indi günah qapıdan pəncərədən evin içinə girir. Günahın nə həqiqətini anlayan adamlar günahdan qaçar. Amma mən sözümün sonunda bunu deyim ki, əsas sözüm elə buydu ki, yaxşı biz bunları başa düşmürük. İndi mən bir saat burada danışdım, siz də deyin ki, yaxşı deyin, amma biz yenə başa düşmürük axı. Günah yenə çəkir bizi özünə. Günah yenə cəzb eləyir bizi. Bəs biz nə eləyək? Biz belə eləyək ki, biz Allaha etimad eləyək. Bəzi şeyin pisliyini başa düşməsək də Allaha etimad eləyək, o şeylər ki, pisliyini başa düşürük, o günahlar. Pisliyini başa düşmədiyimiz günahları da başa düşməsək də elə zənn eləyək ki, elə olar qədər pisdir. Allahın sözünə etibar eləyək. Bilirsiniz, biz bəzən deyirik, məsələn, filan şey mənə pis təsir eləmir. Bilirsiniz, niyə görə biz özümüzü tanımamışıq? Biz bilmirik ki, Allah bizi hansı zirvə üçün yaradıb, ki o zirvəyə qalxmaq üçün hökmən bu günahlardan azad olasan. Elə bil ki, bir adam bir dağın zirvəsinə çıxacaq, hündür bir dağ. Ayaqqabısının bağı açılıb, ətəyində deyirlər ki, bu bağı bağla, sənə mani olacaq, bu başa düşmür. Ola bilər burada o sənə, hələ ki ətəkdəsən, zirvəyə qalxmamsan, sənin üçün bir mənalı bir şey kimi görsənmir, nə olar ayaqqabının bağı açıq olar, amma yuxarı qalxdıqca ciddi sənin üçün mani ola bilər. Biz elə bir zirvə üçün yaranmışıq ki, kiçik bildiyimiz şeylər də o zirvədə olmağımıza mani olur. Biz təsəvvür olunmaz dərəcədə ali məqam üçün yaranmışıq. Bizə Allah elə məqam verəcək ki, əgər bazarsaq o yolu getsək, əgər bu təkamül yolunu gedə bilsək, elə bir zirvəyə qalxmalıyıq ki, o zirvənin əzəmətini biz indi başa düşmürük. O zirvəyə qalxmaq üçündür ki, bəzi ağlımıza batmayan şeylər də Allah bizə haram buyurur. Bizim üçün yüngül gəlir, çünki biz ruhumuzu tanımamışıq. Biz bilmirik ki, ruh balaca bir hərəkətlə cızılır, bir yaralanır, xarab olur. Sonra görürsən ki, bir günah eləsə bir adam, onu bir ağıl tərk eləyər ki, heç vaxt ona qayıtmaz. Mən bu hədisin mənası nədir? Mən başa düşmürəm. Amma sən deyə bilərsən, mən tövbə eləyirəm axı. Tövbə eləsən, cəhənnəmə aparmaz səni. Amma günahla bir ağıl səni tərk eləyər ki, heç vaxt daha sənə tərəf qayıtmaz. Günah çox pis şeydir. Günah insanın ruhunu viran qoyur. Kəş biz başa düşək ki, günahın həqiqəti nədir? Allah bircə dəfə günahın həqiqətini, batinini bizə göstərsə, dünyanı bizə versələr, günaha tərəf getməliyik. Nəinki hələ bizi qorxutsunlar ki, eləsən sənə cəza verərəm. Yox, desələr, gəl bunu elə dünyanın hamısını sənə verək.
yine de günaha taraf gitmeli. Allah bizi vera sahibi olan hakiki müminlerinden karar versin. Amin.